Türkiye Devlet Üniversitesi İnsan Kafirası'nda sentim açısını aldım. Bugün kısa teknik fenlerden biri olan hidrolika fenine, mayeler bahsine mazeremizi kısa size təqdim edeceğiz. Bildiğimiz kimi hidrolika damcılı mayelerin müvazinət hərəkət kanunlarını qanunların praktikanın müxtəlif sahələrində tətbiq metodları öyrənən texniki elmdir. Hidrolikanın mayelərin müvazinət qanunlarından bəhs edən hissəsinə hidrostatika, mayelərin hərəkət qanunlarını öyrənən hissəsinə isə hidrodinamika deyilir. Hidrolika elmində nəzəri mexanikanın və fizikanın əsas qanunlarından istifadə edilir. Qeyd etdiyim kimi hidrolika İki hissedən ibarətdir. Bir gün biz hidrostatika hissəsinə baxacaq, yəni mayelərin müvazinət qanunlarından bəhs edən hissəsinə. Əsas baxacaq mayelər haqqında hansı mayelərdən söhbət edirik. Mayelərin fiziki xassələri, damcılı və qazvarı mayelərdir. Maye hər tərəfdən sıxlığı olan, arası kəsilməyən mühitdir. O həcmini saxlamaqla sərbəst formaya malik olmayan fiziki cisimdir. Maye hissəcikləri arasında rabıta qüvvəsi bərkisindən fərqli olaraq çox zəifdir. Odur ki, maye hissəcikləri axıcılıq xassəsinə malikdir. Təbiətdə olan mayelər iki yerə bölünür. Damcılı, bir də qazvarı mayelər. Birincilərdə, yəni damcılı mayelərdə damcı yaratma xüsusiyyəti vardır. Bunlara su, neft, ağ neft, benzin, spirt, civə və s. aiddir. Bəzi bərk cisimlər ərimiş halda, məsələn qurğuşun, damcılı mayelər xassəsinə malik olur. Damcılı maye öz, deməli, sıxlıq baxımından az sıxılan mayedir. Onun həcmini dəyişmək praktik olaraq mümkün deyildir. Bunlar sıxılmağa, deməli, çox müqavimət göstərdiyinə görə tamamilə sıxılmayan hesab edilir. Hissəcilər arasında ilişmə və sürtmə qüvvələr çox zəif olduğu üçün daxili dartılma və toxuma qüvvələrinə az müqavimət göstərir və özlük xassəsi ilə xarakterizə edilir. Sıxlığı, temperatur və təzyiqdən asılı olmayan mayelərə sıxılmayan mayelər deyilir. Temperaturun artması və ya təzyiqin düşməsi ilə maye qaza çevrilir, yəni qaynayır, buxarlaşır. Mayenin qaynaması üçün buxarla doldurulmuş təzyiqin düşməsi kifayət edir. Qazvarı mayelər damcılı olmayan, yəni sıxılan mayelərdir. Bütün qazlar buraya aiddir. Bu mayelər sıxıla bilməsi, daxili dartınma və toxunma qüvvələrinə müqavimət göstərməsi ilə, göstərməməsi ilə xarakterizə olunur. Həm də bunlar sərbəst səthi olmayan az özlü mayelərdir. Hidrolikanın ümumi kursunda yalnız damcılı real mayelər öyrənilir. Qazlar isə termodinamika, aerodinamika və qazodinamika fənlərində öyrənilir. Hidrolikada müqayisə məqsədi ilə qazları mayelərin fiziki xassələri aydınlaşdırılır. Nəzəri mexanikaya görə mayelər iki növ, özlü, yəni real və özlü olmayan, ideal mayelər. Özlü mayenin hərəkətində normal tənliklərdən, normal gərginliklərdən başqa toxunan gərginlik də əmələ gəlir. Bu maye müəyyən sərətlərdə axma xassəsinə malikdir və mayenin axması onun özlülüyü ilə, yəni daxili toxunma və dartılma qüvvələrinin müqavimət göstərməsi ilə izah olunur. Hərəkətdə olan mayenin gərginliyi, deməli, normal vəziyyətdə qalarsa, ona özlü olmayan maye deyilir. Bu mayelərin hissəcikləri daim hərəkətdədir. Onların arasında ilişmə və sürtmə qüvvələri yoxdur. Belə maye təbiətdə mövcud deyil, yalnız hidrodinamika bəhsində hərəkət tənliyinin çıxarılmasında şərt olaraq özlü olmayan, yəni ideal maye qəbul edilir. Eyni şəraitdə bütün nöqtələrində sıxlığı bərabər olan mayelərə bir növlü mayelər deyilir. Sıxlığı dəyişən mayelər isə bir növlü olmayan mayelər adlanır. Maye yalnız öz ağırlıq qüvvəsinin təsiri altında olarsa, belə mayelərə
ağır mayələr deyilir. Mayəyə ağırlıq qüvvəsindən başqa əlavə qüvvələr də təsir edirsə, belə mayələrə ağır olmayan mayələr deyilir. Məsələn, suyun yuxarı qaldırılması. Mayəyə fasiləsiz olaraq, deməli, bütöv, izontrop, sonsuz bölünə mühit kimi baxmaq olar. Ona görə də mayənin halı diferensial tənliklə ifadə olunur. Əsas ölçü vahidi deməli kilogram qüvvə metr və saniyə qəbul edilir. Mayələrin əsas fiziki xassələrinə baxaq. Mayələrin əsas fiziki xassələri deməli xüsusi çəki, mayənin həcm çəkisi və sıxlığı. Xüsusi çəki vahid həcmdə mayələrin nisbi çəkisinə deyilir. Su çəki müsbət 4 dərəcə Selsi temperaturda verilən mayenin həcm çəkisini saf sudan yüngül və ya ağır olmasını göstərir. Mayenin həcm çəkisi bu fiziki xassələrdən biri birincisli mayenin vahid həcminin çəkisinə və ya çəkisinin həcmini olan nisbətinə deyilir. Deməli, həcm çəkisi ölçüsü olan mayeləri xarakterizə edən əsas kəmiyyət. Məsələn, verilən şəraitdə mayənin hər hansı nöqtəsində həcm çəkisi sabitdir. Müxtəlif mayələrin müxtəlif şəraitdə temperaturu təzyiqdə, müxtəlif temperaturda təzyiqdə həcm çəkiləri adətən məlumat kitabçalarında göstərilir. Qeyd etdiyimiz kimi, deməli, mayənin həcm çəkisi, mayənin vahid həcminin çəkisinə olan və yaxud da çəkisinin həcminə olan nisbətinə deyilir və qammaca işarə olunur. Beynəlxalq vahidlər sistemində qamma bərabərdir G bölünsün burada G bir cinsli mayenin çəkisidir, yəni ağırlıq qüvvəsidir və mayenin həcmidir metr kubdan ölçülür. Mayenin fiziki xassələrindən biri sıxlıqdır. Sıxlıq maye kütləsinin onun həcminə olan nisbətinə və ya mayenin vahid həcminin kütləsinə deyilir və rho ilə işarə olunur. Burada rho bərabər deyim bölək V M cismin kütləsidir vahidi kilogram V isə cismin həcmidir metr kubla ölçülür. Mayelərin həcm çəkisi və sıxlığı temperaturdan asılı olaraq dəyişir. Qeyd etdiyimiz kimi, suyun temperatur 4 dərəcə Selsi və yüksək temperaturlarında sıxlığı və həcm çəkisi az dəyişir. İçməli suyun müxtəlif temperaturlarda deməli, həcm çəkiləri və sıxlıqları ədəbiyyatda cədvəllərdə verilir. Biz cədvəllərə nəzər salsaq, cədvəllərə. Yəni, temperatur 30 dərəcədən 100 dərəcəyə qədər dəyişdikdə, İçməli suyun çəkisi 0,5-dən 4% qədər azalır və onun dəyişməsi yalnız isti texnikasında, isti mayələrin hərəkət məsələlərinin həllində nəzərə alınır. Ümumiyyətlə, hidrotexniki tikintilərdə və xüsusi suyun tikintilərdə keçən suyun temperaturu adətən 0-dan 30 dərəcəyə qədər dəyişir. Damcılı mayələrin və qazların təzyiqdən və temperaturdan asılılığına nəzər yetirək. Qeyd etdiyimiz kimi damcılı mayələr, yəni sıxılmayan mayələr hesab edirik. Qazlar mayələr, sıxılan mayələr. Sıxılma məsələsi burada əsas diqqət çəkən məsələdir. Sıxılma nədir? Sıxılma xarici təzyiqin dəyişməsi ilə mayələr və qazlar öz həcmini dəyişdirməsi xassəsidir. Damcılı mayələrin sıxılması, yəni xarici təzyiqin təsirinə görə öz həcmini dəyişməsi isə çox düzüdür. Bəzən damcılı mayələrin sıxılmasını biz nəzərə almalıyıq. Məsələn, hidravlik zərbədə mayələrin sıxılmasını nəzərə almaq olmaz. Məsələn, 20 dərəcə Selsi temperaturda Bakı neftinin sıxılığı 7750-9319 arası kilogram bölü metr kub arasında dəyişir. Neft və neft məhsullarının sıxlığı temperatur artması ilə azalır. Yəni,
neft məhsulunun verilmiş temperaturda, hansısa dediyimiz kimi 20 dərəcədə, həcm çəkisini və sıxılığını 20 dərəcə temperaturdakı həcm çəkisi və sıxılığına görə təyin etmək olur. Qazlar, qazların sıxılması. Qazlar damcılı mayələrdən fərqli olaraq sıxılmağa çox qabildir, meyillidir. Ona görə də qazların sıxılığı və həcm çəkisi həm təzyiqin, həm də temperaturun dəyişməsindən asılı olur. Qazların sıxılması və genişlənməsi biz bilirik, orta məktəb fizika kursundan da məlumdur ki, ideal qazlar üçün Boyle, Marriott, Gay-Lussac qanunlarına tabidir. İdeal qazlar üçün təzyiq və həcm arasındakı asılılıq ideal qaz halını xarakterizə edən Mendeleyev tənliyi ilə təyin edilir. Yəni PV bərabərdir RT və ya T bölək qamma bərabərdir RT. Burada P qazın təzyiqi, W həcmdir, qamma qazın həcm çəkisi, T birisi mütləq temperaturdur. Yəni bərabər 273-ün üstünə Celsius ilə ölçülən temperaturu gəlirik. Hesablanır. T bərabərdir 273-ün üstü. Bir universal qaz sabitidir. Daha doğrusu xüsusi qaz sabiti olub. Qazı bir dərəcə Celsius qızdırdıqda 1 kiloqram qüvvə qazın genişlənmə işinə bərabərdir. Qazın halı izotermik, adiabatik və polytropik proseslərdən üçündən bir üç prosesdən biri ilə dəyişə bilər. İzotermik prosesdə həcm təzyiqlə düz, həcm çəkisi ilə tərs mütənasib olur. Həmin qədər çox vaxt qazların polytropik dəyişməsindən istifadə edilir. Bildiyimiz kimi izotermik və adiabatik proseslər politrop prosesinin xüsusi halıdır. Mayələrin səthi gərilmə və kapilyarlı xasiyyəsini də qısa izah edək. Mayə cisimlərin öz səthini azaltma xasiyyəsinə səthi gərilmə deyilir. Bu da mayələrin əsas fiziki xasiyyələrindən biridir. Səthi gərilmə mayənin sərbəst səthini kiçiltmək istəyən sət təbəqələri molekullarının qarşılıqlı cazibə qüvvəsi nəticəsində alınır. Və səthi gərilmə sigma ilə işarə edilir. Bu əmsalın ölçüsü maye səthinin üzvlarında qabın perimetrinə nisbətən götürülmüş qüvvə ilə, yəni cinab ilə santimetrdir, yəni ölçülür. Səthi gərilmə və təzyiqə görə maye hissəsilər ən kiçik həcm, yəni kürə şəklini almağa çalışır. Qeyd etdiyimiz kimi, maye hissəsilərlə bərk cisim arasındakı cazibə dəf edildikdə, sonra maye kürəvari halda, məsələn, cümə damlasından misal göstərə bilərik, kürəvari halda olur. Mayelərin səthi gərilmə əmsalı, mayelərin fiziki kimyəvi xassələrindən, xüsusi çəkisindən, kimyəvi tərkibindən, səthi aktiv maddələrdən və temperaturdan asılı olub, müxtəlif mayelər üçün müxtəlifdir. Məsələn, 20 dərəcə Celsiusdə suyun hava ilə kəsişdiyi sərhəddə, məsəl üçün sigmanın qiyməti və neft yağları ilə kəsişdiyi sərhəddə isə sigmanın qiyməti bir-birindən fərqlidir. Səthi gərilmə suda olan duzların tərkibinə və həcminin tərkibində neft sabunu olan lay sularına çox təsir göstərir. Mayenin səthi gərilməsi təzyiqin artması ilə çoxalır, temperaturun artması ilə kəskin azalır. Neft və onun məhsullarının səthi gərilmə əmsalı onlarda olan deməli səthi aktiv maddələrin qatışığın miqdarından və toxunan başqa mayələrin xarakterindən asılıdır. Neft sabunları nə qədər çox olarsa səthi gərilmə bir o qədər az olar. Kapilyarlı xassəsindən bir kəlmə də deyək. Kapilyarlı xassəsi təzyiq ölçülən maye cihazlarla işləndikdə dəyişdən mayenin axmasının və bəzi hallarda hidrodinamikanın bir çox xüsusi məsələrində məsəl üçün süzülmədə və s. nəzərə alınır. Bugünkü dərsimiz bu qədər. Sağ olun.